Bismillahirrahmanirrahim. Oxuş kitabından dərsimizini başlayımız. Allah da Allah axırı yetkəşimizini nəsib qısın. Mən ərəb dilindəki ə tovuşu qısqa və çözüb oqılışı mümkün. Yəni, ə qılıb oqılışı mümkün, yəni ə qılıb oqılışı mümkün deyəbdilər. Məsələn, mənə ğə, ğə, ğə. Yəni, indi ğəni tepəsindən ə kəsə ğə bolədə. Ğə, ğə, ğə bolədə. Mənə bunda görünüşdə bolsa, bə qıb oqılədə. Yəni, çözülədi, bə qılıb. Xab, kəngisi, ғə, ғə, ғə qorunuşdə ə tovuşu qısqa oqılədi. Mənə bunday xalətdə deyətdilər, ғə, ғə, ғə qılıb qısqa oqis, çözməyisiz. Bə qorunuşdə ə tovuşu bir əlif miqtarda çözüb oqılədi. Mənə bunday qorunuşdə bolsa, yəni, xərif keldi, bitti xərif keldi, xərifin tepəsində ə keldi. Ənə şu ədən keyin əlif kelsə, bitti çözəmiz, bə qılıb. Mənə şu yerdə həm, mənə bu ğədən keyin, şündəyə xalətdə əlif gəldi, ondan keyin mənə bu əlifini qoşub qoysək, şündə çözəmiz, ğə qılıb. Ənə indi bundəyə əlif kəlməsi çözməyimiz, deməkçilər. Xab, kəngisi, bə qorunuşda ə tovuşu 3-4 əlif miqtarda çözüb oxulədi. Mənə bə, yəni mənə bundəyə tolqında kəlsə deyəbdilər, tolqın mələn birgə kəlsə, şündə 3-4-də bə qıb çözəsiz, deməkçilər. Çünəli bəldə, mənə bundəyə xalətdə çözməyimiz, ғә қып оқиымыз, мәні бұндай халатты 2-те чөзіміз, бә қылып, мәні бұндай халатты, яғни толқын білен келсе, 3-те 4-те чөзіміз, бә қылып. Үшін әлі, әрәп тілдегі и тоғышы қысқа ва чөзіп оқылыш мүмкін. Әне енді, юқарды білдік, әне қысқа қып оқсек хам болады, ә қылып, екі ә қылып, чөзіп оқсек хам болады. Әне енді, ине әм айты әптілер ке, и қылып оқсек болады, екі и қылып, чөзіп оқсек болады. Хап, мәні сичқанға қарады, фи, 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 фи. Çözməyimiz bunday halətdə. Əni, indi, F-dən ki, i gəldi, i-dən ki, mənə bunday halət gəlsə, bir xil kitablarda tolqın kəlməkdi. Tolqın kəlməsə həm, i-dən ki, i-yə gəlsə, i-yəni hərəkəti bolməsə, heç qəndəyə şündə fi qıb çözəmiz. Çünəliyə, mənə bu yerdə yenə çüntürüb verədilər. Fi, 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 çözməyimiz. Fi, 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 qorunuşda i tovuşu qısqa oqalədi. Qısqa oqayımız. Fi, fi, fi qalib. Mənə bunda qorunuşda isə, yəni, bitti harf keldi, ondan ki, i kelib, ondan ki, y kelsə, yəni, y-ni heç qəndəy hərəkəti bolməsə, ə, i, u-su bolməsə, şündəy xalətdə biz fi qıb çözəmiz. Əni, indi, b kegəndə həm, b-dən ki, i kelsə, i-dən ki, y kelsə, bi qıb çözəmiz. Çünəliyə, əsasiyyəsə bizgə i kərək, i-dən ki, y. Y-ni heç qəndəy hərəkəti bolməsə, şündə mənə şu i-ni çözəmiz. Fi qorunuşdə i tovuşu bir əlif miqtarda çözüb oqulədi. Yəni, fi qıb oqisiz, deməkçilə. Kəngisi, əni yəndə mənə bundəy, bu yerdə qorunməyəbdi, mənə bu yerdə, mənə bundəy tolqın bilən kəlsə deyəbdilər, fi qorunuşdə i tovuşu 3-4 əlif miqtarda çözüb oqulədi. Çünəliyə, tolqın bilən kəlsə qopraq çözəmiz, 3-4-də qılıb, tolqınsız kəlsə 2-də çözəmiz. Əgər addi xalətdə, yəni bir xərif keldi, ondan ki, i kəlsə, şündə fi qıb oqib qoyamız. Qısqa qılıb. Xab. Ərəb dilindəki u tovuşu qısqa və çözüb oqılış mümkün. Bu yerdə həm xuddi şündəy, yuqarıdakı u-nu u qılıb oqsak həm bolədi deyəbdilər, yoki u qılıb çözüb oqsak həm bolədi. Mənə ku, ku, ku. Bu yerdə çözməyimiz. Bu yerdə mənə mu qıb çözəmiz. Çünəliyə, bu yerdə bir qayda var, yəni u keldi, yəni zəmmə deyilədi, u keldi, u-dən ki, vav kelsə, vav-nin hərəkəti bolməsə. Ə, i, u-su bolməsə, şündə şu u-nu çözəmiz, muu qılıb. Çünəliyə, qob xalətlərdə mənə bundəyə tolqın kelməkdi. Biz qaydanı biləmiz, çözüb kətə verəmiz. Fəqət bu yerdə bir təmbih var, muu qılıb, v-nə oxşıqa hərəkət qılməyimiz. V oqılməkdi, fəqət u çözülədi. Ku, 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 qorunuşda u tovuşu qısqa oqılədi. Ku, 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 qıb qısqa oqiyimiz boldi. Mu, qorunuşda, yəni mənə bundəyə qorunuşda, mənə mə keldi. Doğru mu? Mənə tepəsdə u, u-dən ki, vav kelsə, vav-nin heç qəndəy hərəkəti bolməsə, ə, i, u-su bolməsə, şündə ənə şu u-nu çözəmiz. Mənə ornəgə b kelgəndə həm, f kelgəndə həm, q kelgəndə həm, əsasiyisi, u-nin tepəsdə u keliyəbdi. U-dən ki, vav keliyəbdi, vav-nin hərəkəti yox. Şündə biz ənə şu u-nu çözəmiz. Mu, qılıb. Mu, qıb, v-nu oxşıqa hərəkət qılməyimiz. Çünəliyə, yuqarıda həm, mənə fi deyən, fi qılıb yeni oxşıqa hərəkət qılməyimiz, fəqat çözəmiz boldu. Mu qorunuşda u tovuşu bir əlif miqtarda çözüb oqulədi. Mu qıb çözüb qoyamız boldu. Əni, yəndə şu, şündəyə xalətdə, mənə bundəyə tolqın bilən kəlsə, yəni vavdan ki, tolqın kəlsə, onu 3-4 əlif miqtarda çözəmiz. Yəni, mu qıb çözəmiz. Mu qorunuşda u tovuşu 3-4 əlif miqtarda çözüb oqulədi, deyəbdilər. Çünəliyə, hap, sükun və təşdidinin oqulışı mənə.
اف اف buni bilamiz. Ya'ni birinchi kitob alifbo kitobimizda aytib o'tgan edik. Adashmasam, f ya'ni f'ning tepasida dumaloq turibdi. Bu to'xtash belgisi. Xuddi biz mana tash ditda sh'da to'xtayapmiz-ku, tash qilib. To'g'rimi? Yoki sukun da mana n'da to'xtayapmiz. Bu yerda arab tilida esa to'xtash belgisi dumaloq sukun deyiladi. F f qilib to'xtaymiz. Keyingisi kakku kakku mana tashdid deyiladi, ya'ni tashdid degani mana bunday 3 ning bu 3 raqami bundoq qilib qo'ysak 3 bo'ladi, 3 ni yotqizib qo'ysak mana bunday holatda keladi. Shunda biz mana bu tashdid deyiladi, shu tashdidning tagidagi harf ikkilantiriladi. Xuddi bizda qassob abbos qilib ikkilantiramiz-ku sot bilan b ni. Bu yerda k ni ikkilantiramiz. Kakku kakku. Tushuntira oldimmi? Qaysi bir harfning tepasidan mana bunday belgi kelsa, mana bunday belgi kelsa, ana shu harfni, ya'ni ana shu belgining tagidagi harfni ikkita qilib o'qiymiz. Kakku, kakku qilib. Tushunarlimi? Mana f f ko'rinishda f tovushi sukunli o'qiladi, ya'ni to'xtab o'qiysiz demoqchilar. F f qilib. Kakku, kakku ko'rinishda ikkinchi k tovushi tashdidli o'qiladi, ya'ni ikkinchi k ni ikkilantirasiz. Xuddi o'zbek tilida abbos qassob deb ikkilantirar edik-ku, xuddi shunday. Bunda ham kakku kakku qilib ikkilantiramiz. Bugungi darsimiz shundan iborat.